Dəhşətli qəza hadisəsi Sabirabad rayonunun Nizami kənd ərazisində baş verib. Qəza zamanı Sabirabad rayonunun Zalqarağac kənd sakini 28 yaşlı Elməddin Mustafayev hərəkətdə olan zaman idarə etdiyi minik avtomobilinin idarə etməsini itirərək yol kənarında dayanan başqa bir minik avtomobilinə dəyərək aşıb. Nəticədə avtomobildə olan sərnişinlər Zalqarağac kənd sakinləri 35 yaşlı Ərzuman Süleymanov və 46 yaşlı Zaur Mədətov dünyalarını dəyişiblər. Minik avtomobilinin sürücüsü Elməddin Mustafayev isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şirvan xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı Baş Dövlət Yol Polisinin İstintaq İdarəsi tərəfindən araşdırma aparılır. Elvin Qudrətov, Aydın Yavarzadə, Bugün İnformasiya proqramı üçün.